Instagram səhifəsini necə reklam edəcəyimizi bilirik və bu haqda videolarımız da olub. Bəs öz şəxsi Instagram profilimizdə olan hər hansı bir şəkli pullu reklama necə vermək olar? Həm izləyici artırım, həm də daha da məşhur olum deyirsinizsə, diqqətiniz bizdə olsun. Azercell-in təqdimatında Tech Help rubrikasını izləyirsiniz. Azercell, rəqəmsal dünyanı yarat. Instagramda profili reklam etmək üçün ilk növbədə profiliniz professional hesab statusuna keçməlidir. Bəs bu statusu necə almaq olar? Bunun üçün sağ üst bölmədəki 3 xəttə toxunaraq settings-ə daxil oluruq. Sonra isə account bölməsinə toxunub yeni açılan pəncərənin ən sağdakı seçimi Switch to Professional Account-a klik edirik. Burada bizi bir neçə kateqoriya qarşılayır. Məsələn, mən profilimə uyğun olaraq blogger yaxud jurnalist kateqoriyasını seçə bilərəm. Siz də öz seçiminizə uyğun kateqoriyadan birini seçdikdən sonra Done düyməsinə toxuna bilərsiniz. Proses tamamlandıqdan və profiliniz professional hesab statusu aldıqdan sonra bir çox postunuzun altında artıq promote yazısı peyda olunacaq. Bu düyməni sıxdıqdan sonra Instagram sizə Facebook səhifəsi yaratmağı da təklif edib hesabınızı Facebooka bağlayacaq. Nəzərə alın ki, postunuzun görüntü keyfiyyəti çox aşağı olarsa reklama gedən deyil. Eyni zamanda kontentiniz daxilində müəllif hüquqları ilə bağlı müəyyən problemlər də ola bilər ki, bununla bağlı Instagram sizə bildiriş verəcək. Promote düyməsinə toxunduqdan sonra Instagram sizə müxtəlif suallar verəcək. Reklama daxil olan insanların hara göndərilməsi, website adresiniz, hədəf kütləniz, hədəf kütlə zonanız, yaş qrupları kimi bir çox məlumatı doldurduqdan sonra reklam büdcənizi və həmin büdcəyə əsasən təxmini neçə istifadəçinizin postlarınızı görəcəyini haqqında məlumatı alacaqsınız. Əlbəttə ki, reklam aktiv etmək üçün öz kredit kartı məlumatlarınızı da tətbiqə daxil etməlisiniz. Bəs sizin bu məlumatlardan xəbəriniz var idi? Daha çox belə məlumatlardan xəbər tutmaq üçün YouTube kanalımıza abunə olub, bizi Instagram və Facebookda da izləyin. Yaddan çıxarmayın ki, bizim məqsədimiz sizlərə faydalı informasiya çatdırmaqdır. Hey, bir də salam. Sağda gördüyün bu videoda sənə maraqlı ola bilər. Məncə mütləq izləməlisən. Kanala abunə olmaq isə yaddan çıxartmaq olmaz.